Azərbaycan şəxsiyyətinə salam. Son vaxtlar Azərbaycanda havalar isti keçir. Hər birimiz bunu hiss edirik. Bir qayda olaraq deyirdik ki, Ərəbistanda avtomobillər yayda maşını söndürmürlər. Səbəb çox sadədir, kondisioner işləməlidir. Bir neçə gündür ki, Bakının özündə də bu hadisənin şahidi oluruq. Ümumilikdə isə söhbət əgər istidən düşürsə, mütləq sudan da danışmalıyıq. Sudan danışıqsa, təbii ki, yanğınlara da nəzər salmaq lazımdır. Bir sözlə, yaxın bir neçə gün ərzində, bəlkə də bir neçə həftə ərzində bizi nə gözləyir və ümumilikdə dünyada baş verən hadisələr özünü Azərbaycanda necə göstərir? Bu istiqamətdə danışmağa niyyətimiz var. Real intervyuda Ekologiya Təbii Sərvətlər Nazirinin nazir müavini Vüqar Kərimov və Milli Hidrometeorologiya Xidmətinin rəisi Umarə xanım Tağıyevadır. Hər vaxtınız xeyir, xoş gəlmişsiniz. İstidir. Həqiqətən də etiraf eləmək lazım ki, çox belə isti keçir və belə olan halda ən birinci istilikdən danışırıqsa, bu da mənim söhbət, sudan gedir. Su ehtiyatları azalır. Hər halda ötən il bu dövrdə su barədə danışanda, mənim yadımda da rəqəmlərlə danışanda vəziyyətin nə yerdə olduğu yadımdadır və sıxıntılar yaşadıq. Amma bu il vəziyyət necədir və proqnozlar nədir? Söhbət təbii ki, su barədə proqnozlardan gedir. Aydındır İlqar müəllim. Bəli, keçən ildə biz respublika olaraq suyun azalmasından, qıtlığından çox danışdıq və bununla bağlı respublikada əlbəttə ki, su azlığı hiss olundu. Keçən il ən kəskin il oldu, belə deyək ki, suyun azlığını hiss elədiyimiz respublikada. İndi demək olar onlar. Amma bu il su ehtiyatlarımız qış aylarında, çox suluq dövründə ehtiyatlarımızı artırmağımız imkan verir ki, ən azından deyək ki, bu il keçənkinlə müqayisədə daha yaxşı il olacaq və keçən il müşahidə elədiyimiz həmin o hadisələr, hətta Kürün aşağı axarında Kürün duzlaşması ilə bağlı aşağı rayonlarda, Neftçalada Şirin su ilə bağlı problemlər inşallah bu il yaşanmayacaq. Elə bununla bağlı ötən il Cənab Prezidentin tapşırığı ilə və məlum sərəncamları ilə həm su komissiyası yaradıldı, həm də həmin komissiyanın tədbirlər planı artıq iyul ayında təsdiqləndi. Bu günlərdə artıq həmin tədbirlər planının təsdiqlənməsinin bir ili tamam olacaq və bu bir ilə yaxın müddətdə doğrudan da bu sahədə çox işlər görüldü. Başnazirin müavini komissiya sədriliyi və adiyyəti bütün dövlət qurumlarının rəhbərləri həmin komissiyada təmsil olunurlar. Məhz həmin komissiyanın çərçivəsində görülən işlər nəticəsində bu il biz su ehtiyatlarımızı daha çox artıra bildik, daha çox qeyd elədiyim cür suluq dövründə su topluna bildik və mən bəzi rəqəmləri də sizin diqqətinizə çatdıra bilərəm ki, bugünkü günə 1 milyon kub metrdən çox ötən ilə müqayisədə suyumuz var bizim anbarlarımızda və bu ən azından keçən ilki qədər su gəlsə, yəni proqnozlarımız bu arədə Mahir xanım yəqin ki, ətraflı danışır. Proqnozlarımız da ən azından ötən ilki qədər suların gələcəyini göstərir və suyumuz olacağını göstərir və ən azından o qədər də suyumuz olarsa biz su qıtlığı yaşamamalıyıq. Amma digər məsələ komissiyanın əsas hədəfi və yaranmasının səbəbi suların düzgün idarə olunması və ədalətli bölgüsü. Bununla bağlı bilirsiniz ki, komissiya çərçivəsində Kənd Təsərrüfat Nazirliyi ilə Azmiyyə Su Təsərrüfat ASC birgə qrafiklərdə hazırladı ki, olan sularımız ədalətli bölünsün və bütün fermerlər, bütün kənd təsərrüfat sahəsində çalışan və bu sahədə fəaliyyət göstərən bütün qurumlarımıza su bərabər çatdırılsın. Qeyd elədiyim kimi, ehtiyatlarımız bu il ötən nisbətdə daha çoxdur və bu il ən azından biz kəskin şirin su, suvarma suyu çatışmazlığının üzləşməsi bunu əminliklə demək olar. Hər halda qənaətə də mütləq əməlləmək lazımdır. Düzdür, deyək ki, bir dəfə suyumuz var və salam, sağa sola xərcləyək. Tam doğrudur, İlqar müəllim. Biz suya qənaətli, sudan qənaət istifadən öyrənməsək, bunu tətbiq eləməsək, əlbəttə ki, növbəti dövrlərdə böyük çətinliklərimiz yarana bilər. Mən qeyd elədim kimi, gələn suyumuz artmayıb. Çaylarla bizə gələn su, yağıntıların miqdarı kəskin artma yoxdur. Sadəcə biz sudan qənaətli istifadə olunmaqla, gür suluq dövründə suları daha çox toplamaqla bugün nisbətən arxain danışa bilirik ki, su ehtiyatlarımız ən azından payız mövsümünə qədər, növbəti suvarma mövsümünün başa çatmasına qədər bizə bəs eləyəcək. Bu, bizə imkan verir, qeyd elədiyim kimi, su ehtiyatlarımızın artırılması,
yursulluq dövründə, bir də ki, qənaətli sudan istifadə. Bu sahədə əlbəttə ki, görülməli işlər də çoxdur. Bu, bizim ambarlarımızda aparılmalı işlər də, ambarlarımızın vəziyyətinin yaxşılaşdırılması, su ötürücü kanalların, biz əksər su itkiləri kanallarda olur, suyun müəyyən məsafələrə ötürülməsində olur. Torpaq kanallarımız var, beton kanallarımız var. Şansı ki, böyük itkilər həmin kanallarda itkilər qeydə alınır. Bunların qarşısını almaqla və suya qənaət edən texnologiyaların tətbiqi damcı suvarmadır. Pivot suvarma sistemlərdə hansı ki, artıq yeni fermer təsərrüfatlarında, yəqin ki, aqrobağlarda, parklarda siz də bunları görürsünüz ki, artıq bunların tətbiqi hər il, hər gün daha çox tətbiq olunur, bu sahədə genişlənmə var. Umar xanım, neçə gündür istidir və belə anomal, mənim aləmdə hər halda bu anomal istilərdir və bir qayda olaraq belə istilər olanda Azərbaycanda, hər halda Bakıdan da danışmaq olar. Dərhal iqlim dəyişməsi, qlobal istiləşmə, Arktikada və yaxud Antarktikada buzlaqların sürətlə əriməsi, qəbul olmuş terminlərdən istifadə edərək havaların çox qızması barəsində dərhal danışıq. Proqnozlarımız nədir? Həqiqətən mi qlobal istiləşmə özünü belə bir formada bir ruzə verir və biz artıq bunu hiss edirik? Yoxsa bu hansı bir proqnozlaşdırılmış bir istilikdir ki, bundan sonra hər şey qaydasına düşməlidir? Ötən günlər ərzində müşahidə etdiyimiz çox isti hava şəraiti proqnozlaşdırılan bir hava şəraiti idi. Lakin bu, qlobal iqlim dəyişmələrinin təzahürləridir. Və həqiqətən də artıq 90-cı ilin sonunda, sonlarında dünya alimləri iqlim dəyişmələri problemindən danışanda qlobal temperaturun artmasından narahatlığı ifadə edərək deyirdilər ki, İqlim dəyişmələrinə ən həssas sektorlardan biri məhz su resursları olacaq və təəssüflər olsun ki, həmin bu fərziyyələr, alimlərin proqnozları artıq özünü doğruldur və biz hər il, yəni dünən yaranan problem deyil, illər boyu, son 10 illiklər ərzində qlobal iqlim dəyişmələrinin artıq fəsadları özünü daha aydın bir üzə verir və Azərbaycanda Vüqar müəllim qeyd etdiyi kimi ilk növbədə su ehtiyatlarının azalmasında özünü göstərir və bu problem nədən yaranır? Bizim mütəxəssislər hər il deməli, mart ayından aprel ayına kimi qar ölçmə işlərini aparırlar, qar ehtiyatları öyrənilir, buzlaqlar öyrənilir və tendensiya onu göstərir ki, son 10 illiklərdə bizim buzlaqlarımız əriyir və təbii olaraq çaylarımızı qidalandıran o su ehtiyatı da azalır. Və buna görə çox düzgün burada vurğulandı ki, su ehtiyatlarına çox qənaətlə və səmərəli yanaşmalıyıq və artıq bu reallığa uyğunlaşmalıyıq. Bu istiləri hələ neçə gün gözləyək, dözək? Nə qədər təqribən vaxtımız var hələ? Artıq bugündən şimal küləyi, canub küləyini əvəz etdi. Havanın temperaturu dünənə nisbətən tədricən 2-3 dərəcə aşağı inir. Sabah daha küləkli hava şəraiti müşahidə olunacaq və havanın temperaturu nəhayət öz iqlim normasına yaxınlaşaraq 34 dərəcədən yüksək olmayacaq. Lakin iyun ayıdır və daha isti iyul və avqust ayları bizi gözləyir. Yəni, bu yayın biz ilk o isti dalğasını yaşadıq və biz bilməliyik ki, həm iyul ayında, həm ilin ən isti ayı olan avqust aylarında belə isti dövrlər proqnozlaşdırılır. Hərbi nöqtəyə nəzərdən baxsa, biz havanın istinin təlimini keçdik. Döyüş hələ deyəsən qabağdadır. Vüqar müəllim, bir qayda olaraq su ehtiyatları barəsində danışanda eyni zamanda gözümüz həmişə Qarabağ istiqamətində olurdu. Azad eləmişik, suyu da azad eləmişik sözün əsr mənasında və işğaldan azad olunmuş həmin ərazilərdə su ehtiyatları və bu ehtiyatların hər birimizə və eyni zamanda ölkə iqtisadiyyatına olan mümkün müsbət təsirləri. Bunu necə proqnozlaşdırmaq olar? Həqiqətən mi, biz Qarabağı azad eləməklə çox böyük su ehtiyatları da azad eləmiş olduq? Düzgün fikir ifadə elədi İlqar müəllim. Bəli, biz orada olan su ehtiyatlarımızı da
azad elədik. Bilirsiniz ki, Azərbaycan bunu təkrarlamayacağım, az sulu ölkədir. Bizim sularımızın da böyük miqdarı 70%'a qədər hissəsi ölkədən kənarda formalaşan, qonşu ölkələrdə formalaşan sulardır ki, böyük çaylarımız, transərhət çaylarımız vasitəsilə transfer olunur Azərbaycan ərazisinə. Məhz bu baxımdan öz ehtiyatlarımızın az olması, qonşu ölkələrin asılı olmağımız və Qarabağ ərazisində bizim doğrudan çox zəngin su ehtiyatlarımız var. Azərbaycanda formalaşan su ehtiyatlarının 20-25%'i Qarabağda formalaşır. Yəni bu az rəqəm deyil, kiçik rəqəm deyil. 2 milyard, 2 milyard yarım civarında su ehtiyatlarımız olduğu barədə məlumatlar var. Əlbəttə ki, bu məlumatlar dəqiqləşməlidir. Növbəti dövrlərdə biz orada bu dəqiqləşmədən, qiymətləndirmədən aparılması üçün bir çox tədbirlər görəcəyik. Umar xanım barədə yəqin ki, məlumatları verər. Və bu ehtiyatlarımız əlbəttə ki, həmin bölgənin özünün iqtisadiyyatının qaldırılmasına biz son 30 ildə işğal dövründə orada heç bir belə deyək ki, nə infrastruktur layihəsi həyata keçirilmir, nə belə deyək ki, görünən və qeydə alına biləcək belə normal bir kənd təsərrüfatı layihələrdə olmayıb, ərazilər kör təbii istifadə olunub işğalçılar tərəfindən, amma həm torpaqlarımızın, həm də su ehtiyatlarımızın çox böyük potensialları var. Təkcə həmin ehtiyatlarımızdan bölgənin, işğalına da dolmuş bölgənin yox, ətraf ərazilərində, orada qonşu olan Bərdə rayonudur, Yevlax rayonudur, Görənbar rayonudur, hansı ki ya az sululuqdan əziyyət çəkirdi, ya da ümumiyyətlə su varılmayan dəmiyə əkinlərimiz var idi. İndi həmin əkinlərə də artıq su vermə imkanlarımız var. Bilirsiniz ki, bölgənin 13 böyük çayı var orada. Tərtər çay olmağına, çox sulu çaylarımızdan Həkər çayıdır, Bərqüşət çayıdır, Xaçın çayıdır və Araz çayı əlbəttə ki, o da işğalın altında olmuş ərazilərdən keçirdi. Həm su çaylarımızın, çox sulu çaylarımızın, həm də ki, ərazidə olan 9 su anbarının və növbəti dövrlərdə tikilməsi planlaşdırılan su anbarlarının bilirsiniz ki, böyük bu sahədə işlər gedir. Cənab Prezident bu yaxınlarda aşağı göndərilən çay su anbarında olundu bu barədə. Dedi ki, yəni həm bu anbarların növbəti dövrdə fəaliyyətin yaxşılaşdırılması, təmiri və istismara verilməsi, həm də ki, yeni su anbarlarının tikilməsi ilə bağlı layihələr var artıq icra mərhələsindədir. Məhz bütün bu qeyd elədiyim su ehtiyatları həm orada, həm qeyd elədiyim qonşu ərazilərdə kənd təsərrüfatının əsasən əkinçilikdir, heyvandarlıqdır və demək olar ki, bütün sahələrin inkişafına böyük dəstək olacaq. 2 milyard, 2 milyard yarım kubmetr su elə belə rəqəm deyil, az rəqəm deyil və bu rəqəmlərdən, bu ehtiyatlarımızdan biz səmərəli istifadə edəcəksə, əlbəttə ki, çox böyük, belə deyək, sıçrayışlı inkişaf olacaq kənd təsərrüfatı sahəsində və artıq 1000 hektarlarla ərazi ötən il payız və bu ilin yaz əkinlərinə cəlb olundu. Bütün bunların hamısı növbəti illəri daha çox bu görəcəyi bunun səmərəsini və iqtisadiyyatımız olan dəstəyini növbəti illəri daha çox görəcəyik. Gidra meteorologiya, məhz gidra sözü olduğuna görə, su sözü olduğuna görə mütləq maraqam sizdən də bu məsələyə dəqiqləşdirməliyəm. İşğaldan azad olan həmin o ərazilərdə görülən işlər, su ehtiyatlarının yığılması bəlli məsələdir. Amma proqnoz və qiymətləndirmə, bilirəm, müəyyən qurğular var ki, onları yerləşdirməklə müəyyən proqnozlar vermək mümkündür, müəyyən su ehtiyatlarını ölçmək mümkündür. Məhz Qarabağ ərazisində bu ölçmə, bu qiymətləndirmə işləri hansı proqnozları verməyə imkan yaradır? Tamamilə düzgün vurguladınız və artıq biz o ölçmə işlərinə başlamışıq. Bir neçə ekspedisiya təşkil olunub işğaldan azad olunan ərazilərdə, çaylarda ölçü işləri aparılır və ən müasir portativ somer istisalı olan deməli cihazdan istifadə olunur və bizim aparılan ekspedisiyaların nəticələri göstərir ki, çaylarda sululuq çoxlik norma göstəricilərinin təxminən 70-81%-ni təşkil edir. Yəni su orada az deyil və gələcəkdə, yəni yaxın gələcəkdə Qarabağda bizim planlarımız ondan ibarətdir ki, 13 hidroloji məntəqə açılacaq, yəni bu məntəqələrdə ən müasir avtomat stansiyalar quraşdırılacaq ki, bizim imkanımız olsun onlayn şəkildə çaylarda olan vəziyyəti qiymətləndirmək və planlaşdırmada o planlaşdırmanı düzgün aparmaq. İlkin olaraq onda məhz ilkin proqnoz verəndə belə demək olarmı ki, məhz həqiqətən də həmin o Qarabağ ərazisində olan çaylar yaradıla biləcək su hövzələri, sululuğun yaranması, bütün bunların hamısı bizə perspektivə, gələcəyə nikbin baxmağa imkan verir.
İnşallah, inşallah biz düşünürük ki, əlbəttə, yenə də Vüqar müəllim vurğuladı ki, su ehtiyatlarının 25% əgər nəzərə alsaq ki, Qarabağda formalaşır və bu əlbəttə ki, böyük bir tövbə olacaq. Amma gələcəyin proqnozlarından biz danışsaq, ilk növbədə reanaliz aparılır. Reanaliz, yəni ötən dövr ərzində hansı proseslər baş verib ölkədə və burada qeyd etmək lazımdır ki, məhz Respublikanın qərb bölgəsində sahil yanı ərazilərə nisbətən yağıntıların miqdarında daha çox azalma qeydə alınır. Yəni, son 10 ildə əgər orta hesablıq hardasa 8%-ə qədər azalma qeydə alınıbsa, Respublikanın qərb bölgəsində bu 15%-ə yaxındır. Buna görə də hər damlanın əhəmiyyəti çox böyükdür. Müharrə xanımın fikirlərini. Bilirsiniz, bu qiymətləndirmə, su ehtiyatlarımızın qiymətləndirilməsi çox vacibdir. Biz bilməliyik nə qədər suyumuz var, dəqiq bilməliyik bunu və onun sonraki mərhələdə düzgün bölgüsünə aparmalıyıq. Bununla bağlı işlərə biz 2020-ci ildən başlamışıq. Təkcə Ekologiya Təbii Sərvətlər Nazirliyi olaraq 2020-ci ildə ölkə ərazisində işğaldan azad olmuş ərazilərdən kənar 25 bu cür müasir ölçmə cihazları quraşdırılıb böyük çaylarımız üzərində. Və bu ildə 17 bu cür məntəqənin quraşdırılması 2021-ci ilin planında da var və artıq bununla bağlı maliyyənin ayrılması məsələləridir. Yəqin ki, ilin sonuna qədər biz bu 17 cihazı alıb quraşdırasıq. Umayr xanım təkcə 13 dediyi cihaz Qarabağ və ətraf ərazilərdə, yəni işğaldan azad olmuş ərazilərdə quraşdırılacaq avtomatik ölçmə cihazlarıdır. Niyə görə onu birinci növbəyə saldıq artıq aydın? Çünki ya özləri bir bununla bağlı qiymətləndirmə aparmayıblar, nə bizim ora keçidimiz olmuyor, girişimiz olmuyor, biz apara bilməmişik və Umayr xanım dediyim ki, ilkin hesablamalar göstərir ki, bütün Respublikada olduğu kimi, bütün dünyada olduğu kimi şirin su ehtiyatdan azalması orada da gedir, amma bunun dəqiq rəqəmləri lazımdır, dəqiqləşmə yapmaq lazımdır ki, həm yeri altı su ehtiyatlarımız orada, həm yeri su ehtiyatlarımız orada nə qədərdir və onu necə böləcək, hansı sahələr prioritet sayılacaq, hansı sahələrə suyun verilməsi və bu mütləq vacibdir, həm işğaldan azad olmuş ərazilərdə, həm də ki, Respublikanın digər ərazilərində bu proses davam etdiriləcək. Təkcə Ekologiya Nazirliyi yox, həm Azmiyyə Su Təsərrüfat ASC tərəfindən, həm Fövqəladə Hallar Nazirliyi tərəfindən, həm də Azərbaycan Enerji tərəfindən bu cür cihazlar ötən ildə quraşdırılıb. Bildiyim qədər ölkə ərazisində Ekologiya Nazirliyi ilə bir yerdə ötən 50-dən çox bu cür avtomatik ölçmə cihazı quraşdırılıb. Və bu proses əlbəttə ki, haradakı suvarma kanallarda olan üzərində Azmiyyə Su Təsərrüfat, Fövqəladə Hallar Nazirliyi özünə aid olan obyektlərdə, qeyd elədiyim kimi Azərbaycan Enerji özünə aid olan obyektlərdə və təbii su mənbələrini, təbii su axarlarında Ekologiya Nazirliyi bu avtomatik ölçmə cihazlarını quraşdırıb. Yəqin 2021-ci ildə artıq biz özümüzün su ehtiyatlarımız sonuna və 2022-ci ilin əvvəlinə daha aydın mənzərə olacaq ki, bizim su ehtiyatlarımız nə qədərdir? Bilirsiniz ki, biz illik su balansı təsdiqlənir artıq 2020-ci ildə bu bir ilk dəfə olaraq uzun müddətdən sonra təsdiqləndi və bu su balansına da artıq daha rəqəmləri verməyə bizə imkan verəcək. Mən bir qədər olaraq su adı gələndə eyni zamanda meşələr gözümün qabağına gəlir. Mən məktəbdən, məktəb kursundan yadımda ki, məsələn, meşənin varlığı, su ehtiyatı, bolluğu deməkdir. Amma havaların bir tərəfdən isti keçməsi, ikinci tərəfdən ehtiyatsızlıqlar, bütün bunların hamısı meşə yanğınlarına səbəb olan məqamlardır. Və əgər meşə yanırsa, deməli, biz eyni zamanda su ehtiyatlarımız azalır. Hamısı bir-birinə, məndə belə təsir edir, çox bağlıdır bir-birinə. Tamamilə doğrudur. Bilirsiniz ki, meşənin su saxlama qabiliyyəti var ki, bu cəhətdən meşəli ərazilərin olması Azərbaycan kimi, ümumiyyətlə, az sulu ölkələrdə çox vacibdir. Və ümumiyyətlə, Azərbaycan bilirsiniz ki, az meşəli ölkədir. Amma meşə yanğınlarla bağlı problem bizdə də var əlbəttə ki, bu bütün dünyanın problemidir. İnkişaf etmiş olsun ölkələr. İnkişaf etməkdə olan bizim kimi ölkələrdə bu cür problemlər var və çox təəssüf ki, aparılan statistika və analizlərin nəticələri də o qədər sakitləşdirilir deyil. Mən baxmayaraq ki, ötən pandemiyanın bağlı tətbiq olunan rejim baxımından insanların hərəkəti məhdudlaşdırıb, amma ötən il bizim yanğınlarımızın miqdarı artıb, yəni say etibarilə. Bu, bağlanır əlbəttə ki, işğalın adad olma əməliyyatlarında məqsədli düşmən tərəfindən atılıb, yandırılan statistika da onun içindədir. Amma say etibarı ilə, İlqar mənim, bizdə meşələrin yanma statistikasında artım var. Bu, çox narahat edici haldır. Düzdür, ərazi etibarı ilə azalır. Bu, daha çevik müdaxilənin olması, daha çevik reaksiyanın olması ilə buna biz nail olmuşuq. Amma ki,
ərazi baxımından yani azalsa da bu da ancaq səhlənkarlıq. Bütün vətəndaşlarımızı mən bu verilən fürsətdən istifadə edib çağırardım ki, bu məsələlərə diqqətli olsunlar. Statistika göstərir ki, 98% Azərbaycanda yanğınların səbəbi məhz səhlənkarlıq insan faktorundan bağlıdır. O 2%-də biz şimşəklə və digər təbii amillərlə yanğınlar baş verir. 2% texnogen harısa elektrik kabeli qırılır və yaxud hansısa qəzalar bunların nəticəsi. Yəni 98% məhz insan fəaliyyəti ilə insanların yay aylarında özü mövsümü də yanğın mövsümü də birisi yay aylarıdır. İnsanların yay aylarının üzü meşə tutması və orada rekreasiya məqsədində istifadə bu halları daha çox artırır və bir daha çağırış edəyəlim ki, diqqətli olsunlar, tonqal qalıblarsa mütləq söndürsünlər və bilirsiniz ki, yeni qanun qəbul olundu bu əkin sahələrin yandırılması ilə. Əlbəttə ki, o sahədə statistika biraz ürək açandı ki, azalıb. O artıq cinayət məsuliyyəti yaradır deyə, məsuliyyət yaradır deyə artıq o insanlar çəkinirlər o əkin sahələrin yandırmaqdan. Amma ki, digər sahələrdə çox təəssüf ki, say etibarilə artıqdır. Burada Fövqəladə Hallar Nazirliyindən, bir də dövlət qurumlarının birgə əməkdaşlıq görülən işlərdə xüsusi vurulması istəyirəm və buradan təşəkkürümü bildirim o Fövqəladə Hallar Nazirliyinin qurumlarına ki, bütün bu meşə yanğınlarında, bütün bu yanğın məsələlərində Ekoloji Təbii Sərvətlər Nazirliyinin yanında və ən güvənilən dostlar da onlar və burada doğrudan olan əməyi danılmazdı. Onlara efirdən verilən imkanı istifadə təşəkkürümü də çatdırmaq istəyirəm. Mən minnətdaram sizə. Çox sağ olun verdiyiniz məlumatlara görə. Uğurlar. Ekologiya Təbii Sərvətlər Nazirliyinin nazir müavini Vüqar Kərimov və Milli Hidrometeorologiya Xidmətinin rəisi Umarə xanım Tağıyeva real intervyuda qonağımız idi. Bəli, sudan danışırdıq, istilikdən danışırdıq, isti havalardan. Amma yenə də yaddan çıxarmaq lazım deyil. Hava isti keçə bilər, problem yoxdur. Ərəblər anadan gəlmə ilə isti şəraitdə yaşayırlar. Yaşayırlar ki. Amma su, ən vacib məqamlardan biridir, su. Kranı bağlamaq, boş-boşuna sudan istifadə eləməmək. Mənə istidir, mən gedim saatlardan suyun altında oturum. Sonda bir neçə ildən sonra bir stəkan su uğruna mübarizə aparanda bu məqamlar yadımıza düşə bilər. Hər halda Qalibudun çəkdiyim bir sıra filmlər getdiyi gözü doğrultmağa başlayır. Reallıq babıdır. Salamat qalın, əsas odur.